Balakən rayonunda kərpiç zavodun gördüyümüz idman kompleksidir. Kərpiç zavodu onun yaxınlığında 110 metrə uzunluğu olan 59 metrə eni olan arxasından Balakən çay axır. Torpağın sahibkarlık torpağıdır. İçinde ışık transformatoru var. Ve gördüğümüz transformator bu torpağa məxsusdur. Sahibkarlık üçündür. Zavod, fabrika, nəsə bir nəsə açmaq üçün sərfəli yerdə yerləşir. Qiyməti 1500 manat bir sotu nazarda tutulubdur. Hissə isə satılmır, yəni sahibkarlıq torpağıdır. Və qıraqları bağlıdır, kərpiçdən bağlanıbdır. Əlavə məlumat üçün zəng edə bilərsiniz. WhatsApp-la əlaqə saxlaya bilərsiniz.